მკურნალობაც ურბელებით მედიცინის დოქტორი უმაღლესი კატეგორიის ექიმი მკურნალობს გულის უკმარისობას, ართრიტს, ართროზს, ხერხემლის თიაქარს, ნაწოლებს, შეუხორცებელ ჭრილობებს. ტელეფონი 571-07-91-41. Senaryolu çamlebit kurnaloba kalak manevuş. Tüken jamtelobaz eizurneb sekimi pitoterapevti Yuri Burdiladze. İgi amzadeb çamlebs romelic kurnav şemdek daavadebebs. Tormet gocan atlavis kulovani daavadeba. Nagulis burştis antevada nagul kencovani daavadeba. Kronikuli hepatiti. Tirkmilis antevada tirkmilis kencovani daavadeba. Şardis burştis anteva. Cuvamo şardvizdros. Kronikuli koliti. Araspecifiuris kulovani koliti. Kronikuli gastriti. Magali da dabalim javianoba. Osteokondrozi, marilebis dagroeba, kronikuli astma, kronikuli bronkiti, sašilosno santeba, kista, kronikuli prostatiti, prostatis adenoma, mastopatia, shardis bushtis ksoulovani tsarmonakmi, krontiti, haimoriti, kronikuli riniti, paradontozi, kemaroi, inkurneba kronikuli diabeti da gatskhimoneba kargi shedegit. Isamarti khalaki Marneuli Lagidzis kucha nomeri 36, telefoni 551-10-59-74, ekimi Grigol Burdiladze. Grandiozuli aksiyebis seriya ganakhlebul balneologiul kurortshi. Revolutsiuri lazeruli apelatsiis aparati. Soprano Platinum 3 teknologiya ert manipulashi. Aqua aerobika, yoga, fitnessi, deluxe sauna da dakhruli auze. Kholo da ak bunebrevi gogirdovani mineraluri abazanebis. Samkurnalo talakhis, parafinis aplikatsiebit, fizioterapiuli protsedurebit, tsqalkhvesha masajebit da kvalifitsiuri samedicino personalis momsakhurebit, inkurneba mteli rigi daavadebebi, artriti, poliartriti, motekhilobebi da posttraumuli mdgomareoba. Kucinatlavis daavadebebi, gastriti, tormetkoja anatlavis skuli, kholecestiti, tsentraluri nervuli sistemis daavadebebi, nevrozi, nevrostenia, kinekologiuri daavadebebi, periferiuli nervuli sistemis daavadebebi, nevriti, ishiazi, kherkhemlis osteochondrozi, urologiuri daavadebebi dan prostatiti, cistiti, uretriti, nivterebatatsulis daavadebebi, simsukne, shakhriani diabeti, chiqvi, kulsis darta daavadebebi, khelkuris daavadebebi, haimoriti da laringiti, kanis daavadebebi, psoriazi, ekzema. Tbilisi'si Nobili Balneologiuri Kuroti Dedakalakis Tentshi, Mis Udzueles Ubanshia Gantavsebut. Misamarti Abanutubani Tbilisi Gorgaslis Kucha Nomeri 9. Telefoni 32-2-43-99-99. Marneoğlu Municipalitetinin Meri Temur Abazov müavini ve belediye sədri Amiran Georgadze ile beraber Maradisi kendinde parkı nəzərdən keçirdiler. Parkın ərazisində voleybol meydançası balacaların əylənməsi üçün bucaq, çardak dikildi, işıqlandırılma montaj olundu. Çox gözəl park salınıb. Bu cür ərazilərin ayrılması əhali üçün, uşaqlar üçün çox önəmlidir. Əhalinin tələbini diqqətə alaraq park salındı və bugün də buranı nəzərdən keçirməyə gəlmişik. Daha sonra isə başqa problemlərlə əlaqəli əhali ilə görüşdüm. Bugün Maradisi kəndində yeni salınmış parkı gözdən keçirməyə gəlmişik. Layihə munisipalitet tərəfindən həyata keçirilib. Bu cür parkların salınması əhali üçün, xüsusən də az yaşlı uşaqlar üçün çox vacibdir. Bu vaxta dek istirahat ve eğlence parkının mövcud olmadığı kentte bu layihanın hayata geçirilmesi için Marneoğlu Municipalitetinin meriyası yerli büdcədən vətəndaş büdcəsinin çərçivəsində 33.417 lari ayırmışdı. Bu layihə vətəndaş büdcəsinin çərçivəsində baş tutdu. Əhalinin istirahəti üçün bu cür ərazi kənddə yox idi və bundan irəli gələrək əhali tələb etdi və yerli hakimiyyət bunu diqqətsiz qoymadı. Bunun üçün təşəkkür edirəm. Bura mənim çox xoşuma gəlir. Parka tez-tez gəlirəm və istədiyim kimi oynayıram. Marneolinin Tamarisi kəndində Lamproba bayramı qeyd edildi. Həmin gün hər bir evdə ailədə kişi üzvlərinin sayı qədər tonqal qalanır. Əhali xüsusi ayrılmış bir yerə tonqal qırağını toplaşır. Adət ənənəyə görə tonqal qırağına toplanan cəmaat birlikdə dua edir. Bu bayram Mirkma ilə əlaqələndirilir və həmin gün qəbristanlıqda alov kiçik tonqallar qalanır. Lamprobanın başqa özəlliklərindən də danışılır. Lamproba bayramı ilə bağlı bir neçə fərziyyələr irəli sürülmüşdür. Onlardan biri budur ki, Lamproba bayramını sıvanlar qeyd etməklə yazın gəlişini bayram edirlər.
Beşeriyet yarananından bu bayram qeyd edilir. Lamprobe əsasən Mirkma ilə əlaqələndirilir. Bugünkü gün münasibətilə bütün Gürcüstan və xüsusən də kəndimizi təbrik edirəm. Bütün Gürcüstan xalqını Lamprobe bayramı münasibətilə təbrik edirəm. Pravoslav kilisələri bugün Mirkma bayramını qeyd edir. Mirkma xristiyanların dini bayramlarından biridir. Bu bayram şobadan 40 gün sonra qeyd edilir və qurbanlar kəsilir. Varlı təbəqələr bayram günündə qoyun, qoç, kasıb təbəqələr isə iki quş kəsərmişlər. Deyilir ki, Yosef isə Peyğəmbər üçün qurbanlıq olaraq iki quş kəsibmiş, çünki o aşağı təbəqədən imiş. Mirkma gününü öncə görücü Svimeon görür ki, isə Peyğəmbər dünyaya gəlməmiş ölməyəcək. Belə də olur. İsə Peyğəmbər dünyaya gəlir, onun adına qurban kəsilir və daha sonra Svimeon rəhmətə gedir. Mirkma isə Peyğəmbərin adına qurban kəsilməsi ilə bağlıdır. Bayram dua mərasimi Marneolin David Amaşinibel adına kilisə məbəddə Ata Akak Libartelyan tərəfində yerinə yetirildi. Mirkma bayramı münasibətilə hər birinizi təbrik edirəm. Pravoslav kilisələri bugün Mirkma bayramını qeyd edir. Mirkma xristiyanların dini bayramlarından biridir. Bu bayram şobadan 40 gün sonra qeyd edilir və qurbanlar kəsilir. Varlı təbəqələr bayram günündə qoyun qoç, kasıb təbəqələr isə iki quş kəsərmişlər. Deyilir ki, Yosef isə Peyğəmbər üçün qurbanlıq olaraq iki quş kəsibmiş, çünki o aşağı təbəqədən imiş. Mirkma günü öncə görücü Svimeon görür ki, isə Peyğəmbər dünyaya gəlməmiş ölməyəcək. Belə də olur. İsə Peyğəmbər dünyaya gəlir, onun adına qurban kəsilir və daha sonra Svimeon rəhmətə gedir. Mirkma isə Peyğəmbərin adına qurban kəsilməsi ilə bağlıdır. Bugünkü gün xristiyan aləmi üçün çox önəmlidir. Bütün pravoslav aləmini, eləcə də Marneoli əhalisini bugün münasibəti ilə təbrik edirəm.